əməkdaşlıq edəyimiz insanların kim olmasına bir-bir təcrübələr əsasında gəlin fikir mübadiləsi aparaq. Misal üçün, bax, burada hazır layihələr var da. Artıq yəni layihələri siz göndərmişsiniz, baxmışam layihələrimizə. Burada layihələrimizdə mən baxdım layihələrdə. Sizin bax təlimçiniz, sizin ekspertiniz, təhsil şöbəsi, təhsil idarəsi, məktəblər, o məktəb rəhbərləri. Yəni bunlar sizin əməkdaşlarınız. Ola bilər ki, siz layihəmizə deyək ki, icra ilə əməkdaşlıq edə bilərsiniz, bələdiyyə ilə əməkdaşlıq edə bilərsiniz, hansısa bir təhsil şirkəti ilə, deyək ki, təhsil institutu ilə, deyək ki, yaxud da təhsil peşəkarlarının inkişaf mərkəzi var, tipimdə onlarla əməkdaşlıq edə bilərsiniz və yaxud da müxtəlif qurumlar var da, özəl qurumlar var ki, təlimlə IT şirkəti var, Mars Akademi var, müxtəlif qurumlar, bu qurumlar, ama bu yazı buradakı Tiamo Kids təşkil adını deyək, Tiamo Kids, misal bu Sumqayıt üzrə olan layihədir, elə bir təhsil şurasını yazıb, misal üçün, demokrasi istimai birliğini göstərib burada, psixologlar mərkəzini göstərib burada. Əgər bizim layihəmiz psixologiya ilə bağlıdırsa, misal psixologiya ilə bağlı olan Məsələn, Narın Uşaq Psixologiya Mərkəzi var Bakıda deyək ki, Logos Psixologiya Mərkəzi var, yaxud da Elmi Tədqiqat İnstitutları var, Psixologiya Tədqiqat İnstitutları var ki, biz bunlarla əməkdaşlıq edə bilərik, bunlarla əlaqələr qura bilərik. Yəni bunların hər biri, hörmətli müəllimlər, bizə yəni imkan yaradır və imkan verir ki, biz yəni təlimimizdə yəni bu insanların çəkisi var da, bu insanları biz onu göstərməklə yəni daha çox nəyə gətirib çıxardır bu? Biz bizə olan inam və etibadın daha çoxalmasına gətirib çıxardır. Yəni bu məqamları mən istəyirəm ki, biz bilək ki, bizdə bu problemlər yaranmasın. Bu problemlər yaranmasın deyə biz yəni bu təşkilatların, bu qurumların adlarını maksimum dərəcədə işıqlandırmalıyıq ki, yəni bilsinlər ki, biz kimlərlə əməkdaşlıq edəcəklər. Kimlərlə əməkdaşlıq? Məsələn, mən deyirəm ki, məsələn, mən təlimçim mənim olacaq. Tutaq ki, Qoşqar müəllim mənim təlimçim olacaq. Qoşqar Məhərrəmli. Aha. Qoşqar müəllimin artıq adım tanıyırlar. Hamı bilir ki, Qoşqar müəllim kimdir. Yaxud da mənim təlimçim olacaq. Təlim keçirilməsini mən orada da hər bir əməkdaşlığımız etdiyimiz insanların da bu layihədə olan fəaliyyəti nədən ibarət olacaq, onu da göstərmək lazımdır. Misal üçün, tutaq ki, mən deyirəm ki, mən təlim ki, əməkdaşlıq edəcəyim insanların içərisində sadalayıram ki, təlimə dəstək mərkəzi. Mən bunlarla əməkdaşlıq edəcəm. Və ekspertdə bir sual yaranır, bir ekspertdə bir maraqlı bir bölmə yaranır ki, sən təlimə dəstək mərkəzi, sənin bu layihəndə sənə hansı formada əməkdaşlıq qurarsan sən burada? Göstərsən ki, mən tutaq ki, təlimlərin keçirilməsini, onların psixologlarından istifadə edəcəm, nə bilim, onların riyaziyyatçılarından istifadə edəcəm, müqavilə bağlayacağım rəsmi şəkildə, ödəniş eləyəcəm, yaxud da mənə pulsuz söz veriblər ki, mənə ki, pulsuz sənin təlimində, layihəndə təlimçilik eləyəcəyik, bunlar da mən əməkdaşlıq eləyəcəm. Yaxud da göstərirəm ki, tutaq ki, Sabunçu rayonu, yəni 72 nömrəli məktəb deyək ki, 74 nömrəli məktəb, 271 nömrəli məktəblə mən əməkdaşlıq quracağam. Yəni bu məktəblərlə əməkdaşlıq necə olacaq? Bu məktəbin müəllimləri mənim təlimimdə iştirak eləyəcəklər. Aha. Və bir də deyək ki, ola bilər ki, Bakı Şəhər Təhsil İdarəsi ilə biz əməkdaşlıq quracaq. Deyəcək, yaxud təhsil sisteminin informasiyalaşdırması idarəsi var. IT ilə bağlı layihə yazan yoldaşlarımız İKT ilə bağlı. Misal üçün, onların adını çəkməyimiz daha doğrular ki, çünki onlar Təhsil Nazirinin bir idarəsidir və Təhsil Nazirinin sırf bu sahəyə cavabdeh olan qurumlarıdır. Demək, onlar bu sahələrdə də nə qədər yaxşı təlimlərdə iştirak etsələr, nə qədər sizin layihənizdə dəstək versələr sizə, bir o qədər bu daha yaxşı ola bilər ki, bu məsələ də əsas bizim üçün önəmli olan bir məqamlardan biridir. Digər bir maraqlı məqamlardan biri bizim üçün odur ki, layihədə, gəlin mən o bir punkta keçməmişdən qabaq sizlərə bir sual. Bax, mənim bu danışdığım bu istə var. Layihədə qurulacaq əməkdaşlıq bölməsi ilə bağlı. Kiməsə qaranlıq qalan bir məqam var mı öz layihəsi ilə bağlı? Hörmətli müəllimlər.
Yox, mənim üçün qaranlıq qalan bir şey yoxdur. Hər şey aydın oldu. Abi yaxşı. Yəni ki, digər müəllimlər üçün də eynidir, elə deyilmi? Yəni, əməkdədə quracağımız insanlar layihədə bu punkti biz göstərəndə, layihədə əməkdaşlıq quracağımız bölməni göstərəndə və biz onu göstərməliyik ki, layihədə əməkdaşlığı biz kiminlə və hansı formada quracaq? Kiminlə və hansı formada? Yəni, siz onu nə qədər çox işıqlandırsanız, o hissələri açıqlasanız, eksperti bir o qədər aydın olacaq. Qaranlıq qalmayacaq. Çünki sizin bu layihəvizin hər bir bəndi, bunlar hər bir bənd ayrı-ayrıqda qiymətləndirilir və faiz çıxarılır. Və gəlib çıxdıq layihənin monitoring və davamlıq hissəsində. Aha. Layihənin monitoring hissəsində. Bəli, bəli. Sözünüzdə kəsirəm, bağışlayın. Bu dedi təhsilə, təhsilin informasiyasızlığı üzrə. Bəli, bəli. O hiss sektor əvvəldən danışmalıyıq da, düzdür, yazıb deməklə deyir ki, bəlkə çox olar. Yox, niyə ki, onlar nazirin qurumudan, necə deyir, Bakı şəhər təhsil arası var. Siz Bakı şəhər təhsil mürəzisində rəsəs ki, tutaq ki, məktəbimizin adından ki, belə bir layihəmiz gedir, xaric elək, gəlin bu layihədə nümayəndə iştirak eləsinlər. Orada eyni şeydir, nazir, yenə demək, yadda saxlayın ki, dövlət qurub, özəl şirkətlər ki var, özəl şirkətlə siz danışmalısınız, bu nağdıdır. Amma dövlət qurumları ki var, təhsil naziri və onun yerli qurumları ki var, təhsil naziri və onun yerli qurumları ilə yəni qabaq sıran danışmağa ehtiyac yoxdur. Onun borcudur. Yəni, çünki ona siz bir, yəni bir məktub yazırsınız öz adınızdan ki, mənim filan bir layihəm var, dəstəklənib, bu layihə çərçivəsində misal üçün deyək ki, filan tədbirim olacaqdır ki, gəl o tədbirə iştirak edin, fikrimizi söyləyin. Yaxud da mən monitorinqim, gəlsin nümayəndələriniz gəlsinlər, bu layihənin monitoringini aparsınlar. Yəni, bu normal bir şeydir. Yəni, burada problemin bir şey yoxdur. Mən buna gedim qabaq sıram, deyim ki, mənim bu partnerim olacaq, o biraz düzgün çıxmır orada. Bu məsələlərə diqqət etmək lazımdır. Aydın oldu mu müəllimə? Aydındır, aydın. Aha, bəli, bax, budur xəlləməm. Yəni, burada siz konkret kiməsə, yəni, siz özəl qurum var, bax, tutaq ki, IT-dir, Mars Akademiya tutaq ki, misal üçün, Həmin Engineering for Kids-dir, yaxdır həmin başqa bir şirkət, psixoloji mərkəz, Narın Uşaq Psixoloji Mərkəzi, həmin nə. Bəli, bunların adını yazanda qabaq sıran bunların araşdırma lazımdır ki, ay hörmətli falan gəz, mənim falan layihəm olacaq, mən sənin adını da yazıram, icazə verirsən, adımı yazım ora. Belə sabah təhsil nazirə götürsən, gələdi Narın Uşaq Psixoloji Mərkəzindəki, ay falan kət, bunu sənin adımı yazıblar, bu sən buna razılıq vermişsən, sənin partnerin var burada sən. Uzun mən onu tanımıram, kimin bu adımı yazıb? Ha, o zaman hə, bu düzgün yanaşma deyil. Amma dövlət qurumlarında, biz bilirik ki, dövlət qurumu təhsil nazirin qurumudur və təhsil nazirin qurumları da biz müəllimləri dəstək olmağa yəni, borcudur. Yəni, bu formada bir şeydir. Və bizim maraqlı bir məqamdan biri də layihədə layihənin monitoringidir. Layihənin monitoring olur da, hər bir layihənin bir monitoring eləmək lazımdır. Yəni, sual çıxır ortaya ki, layihənin monitoringini kim eləməlidir? Yaxşı olar ki, layihənin monitoringini eləmək üçün ya özünüz burada hansı formada götürülür? Layihənin monitoringi, yəni təlim başladı, layihə start verildi, təlimlər başlandı, o formativ qiymətləndirmə var bizdə. Biz summativ qiymətləndirmə aparırıq, formativ qiymətləndirmə apara bilər. Layihənin təlim boyunca özümüz bir formalar, ekspertimiz olsa formalar hazırlayacaqdır. Yəni ki, yəni orada siz sadəcə necə eləyəsiniz o prosesi, onu göstərməlisiniz, açılamalısınız ki, misal üçün, mən deyək ki, təlim başlayanda birinci iştirakçıların bilik və bazarlarını birinci qiymətləndirəcəm ki, hansı dərəcədə bilik və bazarlarının maliyyəti iştirakçılar. Elə deyilmi? Bu formativ qiymətləndirmədir. Ya diagnostik qiymət. Diagnostik qiymətləndirmə aparacaq iştirakçıların. Aha, bu formanı. Sonra nə bilim, hansı üsullardan istifadə edəsən? Qiymətləndirmədə müxtəlif üsullar var ki, misal üçün, nə bilim, onu istifadə edəsən və bunların hamısının özünə məxsusluğu var. Yəni, siz yəni, burada o məqamlara diqqət etməlisiniz. Məsələn, mən deyirəm ki, mən təlimdə diagnostik qiymətləndirməni elədim təlim başlayanda. Sonra təlimin əvvəlində, ortasında, axırında bir iştirakçılar üçün bir Google formunda bir
forma hazırlayıram, qiymətləndirmə, bir təlimçinin keçdiyi təlimi ayrıca qiymətləndirməsini hazırlayıram. Bir də mütəmadi imtahan sualları hazırlayıram ki, görüm onlar o imtahan suallarına necə cavab verirlər. Və bütün bu hamısı qiymətləndirmə resursları sayılırlar hamısı. Və bir də deyirəm ki, aha, buyurun. Necə verirsə? Diagnostik qiymətləndirməni də formundan keçirdə bilərik. Hamısını. Yəni, bizlərin, mən ola bilək siz qiymətləndirməmizi online keçirə bilərsiniz. Da kağıza qənaət edirəm. Nə dəxə var ki, edirəm, elektron nəticə var, hesabat da çıxır, cədvəlinlə vurub, printə çıxarıb, verə bilirəm ki, bax, burada faiz bu formada olub burada. Yəni, o sizdən asılıdır. Yəni, qiymətləndirmə bölməsində, yəni, bak, qiymətləndirmə bölməsində yazır ki, qiymətləndirmə və layihənin davamlılıq bölməsində bir, iki səhifə yazır, iki səhifə, maksimum iki səhifə. Demək ki, siz orada qiymətləndirmə bölməsində, hətta bax, mən sizə deyidim, tutaq ki, deyək ki, bizim layihəmizin fəaliyyəti dövründə, layihənin özünə deyək ki, müxtəlif şirkətlərlə, yaxud müxtəlif qurumlarla biz əməkdaşlıq edəcəyik, bax, orada bölmə vardır, əməkdaşlıq edəcəyimiz qurumlar vardır orada. O əməkdaşlıq edəcəyimiz qurum ki, var, tutaq ki, İKT layihəsidir. İKT layihəsində mən bayaq dedim sizə ki, təhsil sisteminin informasiyalaşdırması idarəsi. Onun əməkdaşları gəlir, o təlimlərin qiymətləndirməsini apara bilər. Yaxud da deyək ki, bizim imtihan prosesi var ki, tipim var, tipimlə müqavilə bağlaya bilərsiniz siz. Sizin təlimimizin imtihan hissəsini, yekun qiymətləndirməsini onların əməkdaşlıqları gəlir, imtihanı olar keçirsinlər. Necə təhsil nazirinin rəsmi imtihanı olur, o təlimlərini keçəndən sonra müəllimləri imtihan edirlər. Elə bir qiymətləndirmə formasını tutaq ki, onlar eləyə bilərlər. Yəni, bu, necə deyim sizə ki, burada bir məhdudiyyət deyilən bir şey yoxdur burada. Yəni, bir onunla mən kifayətlərim yox. Nə qədər daha maraqlı tərəfdaşlarımız olsa, nə qədər maraqlı insanlarla çalışsanız, bu bir qədər sizin üçün daha yəni, müsbət dəyişiklik olacaq və müsbət nəticələr olacaq sizin üçün. Bu qiymətləndirmə bölməsindədir. Bu qiymətləndirmə ilə bağlı, hörmətli müəllimlər, kimin nə sualı var? Yəni, layihənin sırf monitoring deyəndə, yəni bu monitoring içərisində layihənin qiymətləndirməsi də gedir, yəni qısa bir qiymətləndirmə. Amma biz indi layihənin qiymətləndirməsini ayrıca keçəcəyik sizinlə. Amma bu layihənin monitoringu var da, bu layihənin bir siz monitoring eləməlisiniz ki, yəni sabahları tutaq deyək təhsilin üstündən sizə bir cavab gələndə ki, bu layihə necə monitoring olur? Çünki sən sabah hesabat yazarsan ki, mənim layihəm öz hədəflərinə çatdı çatmadı. Sual çıxır ortaya ki, layihəvin sən çatıb çatmadığını necə müəyyənləşdirirsən? Layihəvin o monitoring hissəsini necə həyata keçirirsən? Bax, o təlimlərin monitoringini necə edirsən sən? Hansı forma əsasında edirsən? Sənin əlində ekspertin tərəfindən hazırlanmış xüsusi monitoring formaları olmalıdır. Təlimin monitoringi, təlimçinin monitoringi, ümumi layihənin monitoringi görə bu layihə artıq bir ayda gedir. Bu bir ayda layihə nə iş görmüşük biz? Nə qazanmışıq, nə itirmişik? Bunların hamısı xüsusi qiymətləndirmə formaları olmalıdır sizin əlinizdə. Yəni bir o necə deyə bir monitoring mexanizmi olur da, monitoring necə gedirlər, tutaq ki, məsəl üçün məktəbə dilə gəlib monitoring aparırlar. Şagirdlərin monitoringini aparırlar. Necə aparırlar monitoringi? Formalar hazırlanır, gedirlər imtahan edirlər, ona uyğun da müəyyənləşdirirlər ki, yəni ki bu məsələ burada dərs keçilir və keçilirmiyib. Ha bu da onun üçün bir şeydir. Bununla bağlı suallar var, hörmətli müəllimlər. Verin suallarınızı. Sual yoxdur ki, müəllimlər, bu bölümü ilə bağlı. Vəsaitdə də, olar sual verin, vəsaitdə də olacaq bir monitoring, yəni ziyyətdir. Necə? Layihənin monitoringi hamın layihəsində olmalıdır mənimə. Hamımızla bu kitab yazırsınız, tutaq ki, misal üçün o görüşlər keçirəsiniz, digər işləri görəcəksiniz. Olan hamısı necə olacaq? Onun hamısı ora ayrı şəkildə göstərilməlidir ki, yəni burada proses necə olacaq burada? Aydın, o da mantıqlı. Yəni, hər ədə bir cür də var. Bir ədə var, bir adam, elə bir yoldaş var ki, onun mantıqlı daha geniş şəkildə olacaq. Çünki onun layihə, qılab böyük bir layihədir onda, deyək ki, təlimlərdir onda.
Amma sizdə kitabdır, kitabın yazılmasıdır və görüşlərin keçirilməsidir. Siz buna sarı olaraq, yəni o bizim yəni kitabın yazılmasından da gələn söhbət ki, o görüşlər keçirdiniz, o kitab yazıldı, o kitab getdi, yəni paylanıldı cəmaata. O yəni iş necə görüldü? Bax bu önəmlidir. Ümumiyyətlə hər şeydən öncə mən sizə indi bir video çağ göstərəcəm. Diqqətlə bu video çağa baxın, xahiş edirəm. Hər şeydən öncə proseslərə yanaşma tərzi var, insanların yanaşma tərzi var. Diqqətlə bu video çağa baxın, zəhmət olmasa. Səssiz sarı zora. Sonra fikirlərinizi bölüşərsiniz. Amma axıra kimi baxın, zəhmət olmasa. Müəllim, səsi açmamısınız? Mən də görünmürəm. Səsi mən bağlamışam müəllimə. Səsi mən bağlamışam, sizə ehtiyac yoxdur burada. Görüntü yoxdur heç kimdə müəllimə. Məndə yoxdur. Mən görürəm. Var, var, görüntü var. Görüntü var mı? İnternet zəifdir onunla da ona verir. Diqqətlə baxa bildiniz mənimlə. Bax bu hissəsində ki, indi arxasında gələcək. Diqqətlə baxın artıq, indi əsas məsələ gəlir çıxır ortaya. Bax birinci görmək. Yəni layihədə hər bir şey yazdığınız zaman mövcud problemi siz görməlisiniz. Daha dərindən və heç kim görə bilmədiyini görməlisiniz. Bu birinci məsələ. İndi arxasına baxaq. Ben sana şöyle bir fark alalım.
İndisə gəlin qulaq asaq zəhmət olmasa. Yəni bu klipim nəyə görə göstərdim mən sizə? Bu klipdə bir növ bizim layihəmizi xatırladır. İstənilən bir layihəni yazarkən yazdığımız layihəni birinci növbədə həmin o layihəni görməyə bacarmalısınız. Problemi görməlisiniz, aydın şəkildə görməlisiniz və heç kimin həyatda heç bir kimsənin görə bilmədiyini görməlisiniz. Və bu görmə prosesi necə həyata keçirilir, dəyərli müəllimlər? Bu görmə prosesi elə həyata keçirilir ki, bu görmə prosesi o zaman olur ki, biz həyatda gözlərimizi biz yumub, yazmaq istədiyimiz, həyata keçirmək istədiyimiz layihənin problemlərini gözümüzü yumub onu artıq içimizdə və gözümüzün önündə görə bilirik. Necə ki, biz gözümüzü yumub bir xəyal edirik, arzu tuturuq, onu gözümüzün önündə canlandırırıq. Eyni zamanda da yazmaq istədiyiniz layihəni də eyni qaydada gözünüzü yumub, onu gözünüzün qabağına canlandırmalısınız. O problemi özünüz yaratmalısınız, problemi görməlisiniz. Bax, orada yazırdı ki, hiss etmək. Bəli, o problemi sən hiss etməlisən. Toxunmaq yazır orada. Problemə sən toxunmalısan. O problemi özünküləşdirməlisən ki, bu problem artıq mənim problemimdir. Mənim real problemimdir. Mənə aiddir. Və orada o problemlə bərabər gəlir, çıxır orada gəlir gülmək. Gülmək deyəndə orada yumor istindən gedir. Yəni siz özünüz orada o problemləri görüb, o problemlərdə həlli yolunu tapdığını hiss edib zaman hər və dolaqlarınızda bir təbəssüm yaranacaq. Və maraq sonunda onu yoxlamaq istəyirsinizsə özünüzü ki, həqiqətən də siz bu layihəni yazmağa hazırsınız və hazır deyilsiniz. Mən dediklərimi gözünüzü yumun və gözünüzün qabağına gətirin. O prosesi hamısını yaşayın və sonuna gətirin ki, artıq o layihəviz hazırdır və layihəvizi artıq siz təqdim edirsiniz. Və o ana gələndə, artıq gözlərinizi açıb qabaqdakı aynədəki özünüzə baxa bilərsiniz. Aynaya baxanda bambaşqa bir insan görəcəksiniz orada. Tam fərqli bir insan görəcəksiniz. Özünə inamlı, böyük bir qalibiyyət və böyük bir müharibədən qaliblə çıxmış bir əskəri görəcəksiniz orada. Bax, o zaman anlayacaqsınız ki, artıq bu layihə sizindir. Və siz bu layihəni çox uğurla həyata keçirə biləcəksiniz. Bu layihəni yazmağın ən əsas və ən öndə olan tirlərdən biridir. Bizdə bəzən insanlar deyək ki, düşünürlər ki, yəni layihə, xeyr, layihə, ümumiyyətlə layihə yazmaq bir elmdir, bir sənətdir, bir əsərdir. Layihə necə ki, sizdə biologiya fənnin var, kimya var, fizika var, müxtəlif fənlər var. Elə də bu bir sənətdir. Bu bir, necə, bunun bir, necə sizə izah edir? Bunu o sirlərinə vaqif olmaq lazımdır, agah olmaq lazımdır sirlərinə. Onun hər bir cümləsinin, hər bir sətrinin altında bir məna var. Elə bilin ki, bir Qobustandakı qaya üstü təsvirlərdir. Orada da bir sənət, məsələn, qayadır da, belə baxanda qayadır. Balaca bir uşağı apar, deyəcək ki, bu daşdır. Amma biraz uşaq o böyüyənə sonra onu apar, deyəcək ki, burada maraqlı şəkil çəkiblər burada. Sonra artıq anlayacaq ki, o bir incəsənət əsərdir, bu bir tarixdir. Bu xalqın tarixi keçmişidir. Əlif o qayanın daşlarını sürtdüyü zaman, necə ki, yaşlı insanlar var. Misal üçün, mən içəri şəhərdə gəzməyi xoşlayıram, çox zaman işdən çıxıb, kərə gedirəm, içəri şəhərdə gəzməyə gedirəm. Və orada gəzəndə görürəm, həm şəhərdə gəndə eyni şeyin şahidi olunan. Orada axşam saat 6-7 aralarına gedəndə bir neçə dənə yaşlı insanlar var orada. Görürəm, orada gedirlər, əllərdə daşlara sürtə-sürtə gedirlər. O dalanlardakı divarlara sürtə-sürtə gedirlər. Böyük ehtimal ki, o dalanlardakı yaşadıqları bir zamanlar uşaqlıq dövrlərini yenidən yaşamaq üçün onu əllərdə sürtürlər və o daşların o haykırtısını, fısıltısını eşidirlər. Bax, siz də o layihəvizi ilə yazmalısınız ki, onu oxuyan insan ürəyinə, o ürəyindəki o incə tellərinə elə toxunmalısınız ki, o insan həqiqətən də içində onu yaşasın. Sizin layihəvizi siz birinci yaşamalısınız ki, sonra yaşadığınız layihəni ekspertə yaşada bilərsiniz öz yazılarınızla. Ekspert onu oxuyanda hönkürtü ağlamalıdır, ya gülümsəməlidir, ya onu yaşamalıdır, həyəcanlanmalıdır və deməlidir ki, aman Allah, dünyada necə bir böyük bir problem var ki, mən bu problemi indi oxuyuram mən bunu. Və ekspert onu oxuduğu zaman o həyəcanı, o stresi yaşayıb və sonda əhsən sənə deyib və sənə sən keçdin və sözün yazmalıdır. Və onda mən deyirim, məqamlar var.
o məqamları özümüz yaşayıb, yaşadığımız şeyləri bədii cümlələrlə, obrazı cümlələrlə layihədə yazmaq lazımdır. Layihə ümumiyyətlə nəyi sevir? Layihədə məqsədləri, konkret punktları yazsan belə, onun için göstərəndə orada bədii cümlələrlə göstərməlisən. Onun məğzını açmalısan, izah eləməlisən. Biri var ki, riyaziyyat dərsi var, bir də var ədəbiyyat dərsi var. Riyaziyyat dərsi konkret bir elmdir. Riyaziyyat fənnində elə bilin ki, riyaziyyatdakı o konkret düstur sizin layihənizin məqsəd və vəzifələridir. Ancaq başlıqlarıdır. Amma onun içi isə ədəbiyyat fənnidir. Bax, layihə də elə bir şeydir. Layihənin gəlib çıxırıq əsas məqamlar bir hissəsində var burada, davamlılıq məsələsinə. Yadımıza gəlirsə, mən sizə təlim başlayanda ilk baxlar mən sizə demişdim ki, hörmətli müəllimlər, layihənin davamlılıq məsələsinə xüsusi diqqət etmək lazımdır. Yəni, ekspert anlamalıdır ki, yaxşı, mən tutaq ki, deyək ki, Aybəniz müəllimiyə mən bu layihəsi üçün 3000 manat pul ayırdım. Əla. Təbrik edirik siz Aybəniz müəllimə, siz artıq qalibsiz. Yaxşı, Aybəniz müəllimə bu layihəyə də yazır ki, mən 4 ay icra eləyəcəm. Əla, çox gözəl. 4 ay bu layihəni çox mükəmməl şəkildə icra elədi. Elə qədər icra elədi ki, bütün televiziya, bütün radio, hətta xaricdən də jurnalistlər töküldülər, gəldilər ki, əhsən, belə bir layihə bizdə olmalıdır, niyə də ki olmasın. Gəldir Aybəniz müəllimə, öyrəndilər, getdilər. Bəs bu layihə bitdi, sonra onun, bax, o bitəndən sonraki hissəsini kim həyata keçirəcək? Onu bitəndən sonraki hissəsini kim düşünəcək? Bax, mənə maraqlı olan hissə odur. Ekspertlərə maraqlı olan hissədir ki, o layihə bitəndən sonra onu necə davam etdirəcək? Yaxşıca, pul yoxdur artıq üzrə. Pul qutardı, pul yoxdur. Layihə bitdi, artıq gəldi çıxdıq, deyək ki, dekabr ayının 15-nə, sentabr ayının 15-i başladı layihəsi, dekabr ayının 15-i bitdi. Dekabrın deyək ki, 25-sinə kimi apardı hesabatını verdi, lab uzağı dekabrın 31-də məsələ bitdi, qutardı. 2021-ci il məsələsi qutardı, yekunlaşdı. Bəs 2022-ci il gəlir qabaqdan. 2022-ci ildə bu layihəyə davam etməyəcəkmi sizcə? Əgər etməyəcəksə, o zaman ekspert deyəcək ki, çox gözəl layihə idi, amma layihənin arxası olmadığına görə sizin layihəniz keçə bilmədi. Bax, bunu mütləq düşünmək lazımdır. Layihənin davamlılığını düşünmək üçün də ən yaxşı nədir? Layihəmizin özündə, bax, tutaq ki, deyək ki, gələk çağ indi yenə konkret olan bölmələrdə rahatdır. Bax, eləməmə sizin layihəmizə, kitab yazarsınız layihəmizdə. O layihənin davamlılıq məsələsini sizdən soruşacaqlar ki, bu layihənin davamlılıq məsələsi bəs necə göstərəcəksiniz? Siz layihəmizin davamlılıq məsələsində göstərəcəksiniz ki, mənim o məktəblərdə keçirdiyim görüşlər ki var, o görüşlərdə artıq yaxşı olar ki, bu layihə çərçivəsində bir vətənpərvərlik klubu deyilən bir şey yaradasınız siz. O klubun da üzvləri olan hər məktəbdən hansısa şagird mi deyək, müəllim mi deyək, o klubun üzvü olsun. O klubun üzvləri olan insanlar sabah bu layihə bitəndən sonra könüllü surətdə o, çünki siz bu layihəni deyək ki, getdiniz bir məktəb, məktəb bütün şagirdlərini yığmayasınız ki, ora bəlli bir sayda adam yığasınız da ora. Tutaq ki, məktəbdə 3000 şagird oxuyur, məktəbin də 100 nəfəri aksalı var. Bəs bu məktəbin o 2900 nəfəri şagirdi harada yığışacaq? Həyətdə yığıb onlara tədbir keçirməyəsiniz ki, siz onlara. Bax, o yerdə qalan insanların da marifləndirilməsini sizin layihəniz çərçivəsində o yaradılacaq vətənpərvərlik klubunun üzvləri həyata keçirəcək. Və yaxud da deyək ki, digər müəllim həmkarlarımızın layihəsini götürək deyək. Bax, Web2 layihəsi var orada, psixoloji, orada Zaktaranın layihəmiz vardı, dünənləri danışırdıq müəllimə ilə. Psixoloji dəstək mərkəzi var, demişdim. Mərkəzin yaranmasının özü layihənin davamlılığıdır. Mərkəzin özündə kadrlar ki, hazırlanacaq, o könüllü təlimçilər mi deyək, könüllü ekspertlər mi deyək, könüllü məsləhətçilər mi deyək, bu hazırlanan insanlar ki var, o hazırlanan insanlar o layihənin davamlılığına artıq xidmət eləyəcəklər. Yəni, sizin layihəniz bitəndən sonra o layihəyə davam eləyəcək avtomatik. Yəni, fikrim aydın olur sizə, hörmətli müəllimlər. Müəllimlər. Bəli, bəli, aydın olur. Aha. Yəni,
Layihənin davamlığı bax budur. Layihənin davamlığı yəni ki bizim layihəmiz bitəndən sonra o necə davam edəcək? Bax budur sual. O suallara cavab vermək üçün siz könüllü təlimçi yetişdirə bilərsiniz. Bu sahədə kluban yarada bilərsiniz. Layihə müddətində, yəni məktəblərin nəzdində kiçik, nə bilim, elm akademiyaları yarada bilərsiniz. Kiçik elm akademiyaları var, məktəblərin bir çoxuna var. Virtual yaratmaq olar, mənim onu. Necə? Yaratmaq olar mı? Virtual olaraq yaratmaq olar. Yerimi mən, siz virtual yaradın, istəyir, nə bilim, canlı yaradın. Əsas odur ki, virtual yaradanda da, canlı yaradanda da onun iştirakçıları canlı insanlar olsunlar. Real insanlar olsunlar. Bizi ne oxuyur? O deyir ki, Lətfə sizden uzaq deyir. Deyir, bir gün deyir, üç dost deyir, görüşürlər deyir. Yəni biri Azərbaycanda yaşayan olur, biri Amerikada, biri de İngiltərədə yaşayan olurlar. Görüşürlər, deyir ki, növbinə bir-birinə qonaq çağırırlar. Azərbaycanda yığışırlar, gedirlər İngiltərənin yanına, deyir ki, bak görsün deyir, bu körpünü deyir. Bu körpünü deyir, mən salmışam deyir. Bu körpüyə bir qədər pul salıb, nəzərə tutulmuşdu deyir. Və mən bu körpünün, o nəzərə tutulan pulun deyir, yarısını, yəni belə bir körpü hazırlamışam. Amma pulun hamısı məndə olur. Amerikalı başqa bir şey görsə və növbə gəl Arabzanına. Arabzanı gəl, qonaqlara görürsünüz, deyir bu körpünü, deyir. Belə baxırlar sağa, sola. Deyirlər, hanı? Deyir, açsa. O deyir, o görməli körpünü mən dikmişəm, deyir. Və ona deyir, bu qədər pul xərcləmişəm, deyir ona, deyir. Yəni, sənəddə adı var, amma özü yoxdur. Yəni, sizin o virtual dediğimiz şeydir, ha? Yox, məlum. Hə, yəni, canlı insanlarsın. Hə. Ona görə dedim ki, ben məsəl üçün, mən bir şagirdlə məktəbdaşlıq edirəm. Bağlı da bu onun da indi bu dəqiqə hansı layihəsi gedirdi? Şəhadət şərbətini dadan şəhidlər. Yəni belə kiçik başqa bölgələrdən şagirdlər bir qəhrəmanın, yəni biz belə də fikirləşdik ki, gələcəkdə nə seyləşdik. Yəni biz şəhid qəhrəman haqqında qısa hərə öz məlumat verir, fərqi yoxdur. Bunun haqqında da, yəni öz bölgəsindən, yəni Azərbaycan məlumat bir video çəkir, onu paylaşır, onu paylaşır. Artıq yəni əməkdaşlıq etdiyimiz bölgələrdən şagirdlər də var. Və hətta belə deyirəm onlar deyir. Olur, hətta sizə sözdə bir qüvvə, bax o sizin layihənizi mən oxuyanda orada Wikipedia səhifəsində vardı sizdə. Mən baxdım orada Wikipedia şəhidlərimizlə bağlı. 110 şəhid üçün aslında. Bax o, sizin o Wikipedia səhifəsinin, o Wikipedia'nın elə bir ki, o mütəmadi olaraq elə bir ki, onun prosesin davam etməsi, o da sizin layihəmizin davamlığıdır. Yəni, bizim məqsədimiz nə idi sizin layihəmizin? Məqsəd vətənpərvərlik tərbiyəsinin şagirdlərə aşılanmasıdır. Aşılıyırsınız da, qəhrəmanlardır. Qəhrəmana baxır, ondan da aşılanmış olur. Artıq bir kursantla əlaqə saxlamışdım. Ümumiyyətlə şəhid materialım vermişdim. Həmən o Wikipedia səhifəsini. O da Bakı nə üzrə idi bilmən. İxtisasda o kursantlar olmur onlardan. Hə, orada onu çıxış eləmişdi. Videosunda mənə yollamışdı. O da mən sosialdan tapmışlar ki, bizə material lazımdır. Mən də Wikipedia mənbəyindən bir neçə material yollamışdım. Bizim Cavid Səfərli haqqında yəni ki material hazırlayıb yaxşı da bəyənilmişdi orada. Yəni o sahədə çox gözəldir. Çox gözəl. Yəni mən yəni deməyim o idi ki, hörmətli müəllimlər. Məsələn mən sizə bir nümunə göstərmişəm ki, yəni bax belə yəni sosialda mümkündür. Yəni layihənin davamlığı Wikipedia'da mesela YouTube kanalıdır. Var Wikipedia, YouTube'da ki onların hakkında siz bir nəmin bir sujet xətti olan bir rolikler çəksəniz, yerləşdirsəniz. Bunun özüdür. Sosial şəbəkə. Yəni ümumi qoya bilərsiniz adın ki, sosial şəbəkələrdə proseslərin yəni, yəni davamlılığın qurulması bu layihəni davam etdirəcək. Yəni orada da açıqlayarsınız ki, hansı formada eləyərsiniz. Bu olacaq sizin layihəmizin davamlılığı. Yəni, hörmətli müəllimlər, yəni mən sizə, yəni hər bir bizim layihəmizi, kiməsə nəsə sual varsa, bu davamlıqla bağlı, öz layihəsi ilə bağlı sualı versin, deyim ki, layihənin davamlığını nəyə nəzərə tutsun orada. Yəni, İKT layihələri bayaq dedim sizə ki, yaxşı olar ki, bir mərkəz yaradırsınız, mərkəzdə kadr yetişdirirsiniz, könüllü təlimçilər. O könüllü təlimçilər də hansı məktəbə deyək ki, 3 dənə məktəbdir, deyək ki, bu 3 dənə məktəbin
3 hər məktəbdən bir 5 dənə müəllimi götürüb hazırlaşdırsanız, o müəllimlər artıq o məktəbdə sizin yerli köməkçiləriniz olacaq. O müəllimlər də o məktəbdə sizin bu işi, bu əsas layihə bitəndən sonra yerdə qalan insanlara başlayıb könüllü təlimlər keçməyə başlayacaqlar. Yəni əsas təlimçilərdir, öyrənib davam edəcəklər o işi. Baxın, belə bir şey də eləyə bilərlər. Məsələn, yerlərdə metodikin hazırlanması məqsədi ilə. Məsələn, bizləri bir təlimə qatmışlar, ona çox ehtiyac var. Yəni, yerlərdə metodikin hazırlanması məqsədi, məlumdə metodik bilik və bacarıqlar etdirmə, üzrə ixtisas yəni, artırmaq. Baxın, eləmə mən, onun adına siz metodist deyin, siz adına mentor deyin, siz təlimçi deyin. İstəyir köməkçilər deyin, fakt odur ki, metodist də, mentor də, təlimçi də hamısı nədir? Kadrdır. Kadr hazırlığıdır. Yəni, kadr hazırlığını sən layihəndə bir mərkəz yaradıb, o mərkəzində kadr hazırlığını davam etdirirsən sən və o kadrlara da bir, hətta onu da, yaddan çıxmamış. Və istər-istəməz ekspertdə sual yarana bilər ki, bu pafosunu çıxışdı da bu. Yaxşı, bu kadrı hazırladı. Kim qarantı verəcək ki, onun hazırladığı kadrı sabahları, onun öyrəndiyi bilgiləri digər insanlara kömək məqsədindən edəcək ya etməyəcək? O da var. O zaman ne edirik biz? O zaman biz həmin o kadrlara təlimi keçməmişdən öncə deyəcək ki, bax, mən sənə bu təlimi keçirəm, pulsuz parasız öyrədirəm. Səni mentor kimi hazırlayıram. Sən gelib bunu kənardan gelib bunu deyək ki, öyrənməyə çalışsan, gəlin belə qəbul edin də, mentor xidməti ilə bağlı kadr hazırlığı var, ixtisatırma kimi. Gelib o cibindən pul xərcləsə bir 150-200 manatdan aşağı pul verməyəcək. O pulu verib öyrənəcək o kadr, o təlimi. Amma sən ona pul söylədirsən və pul üstünə görə sertifikat verirsən ona, təlimçi sertifikatı verirsən ona ki, artıq yəni təlimçi kimi fəaliyyət göstərə bilər bu insan. Mentor kimi, yəni dəstək verə bilər. O insana da bir bəlgə, bir kağız imzalatdırırsan ki, öhdəlik kimi. Mən bu layihədə öyrəndiyim bu biliklərimi, yəni təlimdən sonra könüllü surətdə necə? Bazı müəllimi yığır da, bazıya müəllim. Bəli, bəli, bəli. Elədir ki var, elədir ki var. Yəni, o rayon üzrə. Bəli, bu rayon üzrə bir tapıntı olacaq. Bura onu da göstərərsiniz ki, orada ki, bura təhsil şöbəsindən bir sıx şəkildə, yerli təhsil şöbəsindən metod kabineti ilə bir sıx şəkildə əməkdaşlıq eləyib. Yəni, biz bu digər məndən də öyrədilməsi, digər məktəbdən də öyrənilməsi prosesini davam etdirəcəyik. Yəni, bu prosesi. Və bu da sizin layihəmizin artıq yəni, davamlığına o ekspertdə bir, necə deyim, bir iş forma yaradır ki, bəli, bunlar bu layihəni düzgün düşünürlər prosesləri. Onun üçün bu mütləq özünü göstərməlidir. Yəni, bu istədə. Bu dağımlıq hissəsi ilə bağlı da nəsə qaranlıq qalan bir məqam oldu mu, hörmətli müəllimlər? Müəllimlər? Yox, Ramil müəllim, qaranlıq bir məsələ qalmadı. Deyir, susmaq razılıq əlamətidir. Və növbəti məsələlərə gələ çıxaq biz məsələlərə. Növbəti məsələlər prosesində, növbəti məqamlarda layihənin gəlir çıxır nə? Qiymətləndirilməsi və hesabatlılığı. Layihənin qiymətləndirilməsi bir növ bizim layihənin monitoring hissəsi ki, var idi. Onunla deyək ki, paralel oxşar bir şeydir. Yəni, layihənin mən monitoringini göstərəndə ki, hansı meyyarlarla, hansı monitoring formaları ilə monitoring aparacaq. Lə, Google-un özündə siz monitoring yazsanız, monitoring nümunələri formalara çıxsa, ora sizə qabada formalar çıxacaq, görəsiz o formaları. O başlıqların adları var, o formaların adları var orada. Nə forması, nə forması. Həmin formaları öz layihəmizdə adını götürüb istifadə edə bilərsiniz. Və qiymətləndirmə də ki, hansı meyyarlar, bazı sorğulardır, siz misal üçün anket sorğuları edə bilərsiniz, formalar yaradır, onlayn deyə formalar keçirə bilərsiniz, o formalarda nəticələri özü üçün analiz edə bilərsiniz. Yaxud da özünüz hazır bir formanı götürüb əlimizə girib auditoriyanın içərisində təlimi qiymətləndirməsini apara bilərsiniz. Bəyax dedim ki, bəyaxları ya da ki, hansısa bir müstəqil bir quruma
xahiş edirəm, müstəqil bir qurum mənim layihəmdə qiymətləndirmə prosesini aparır. Yəni, bax, bu layihənin hesabatlıqı sizə konkret hesabatdır da, sondakı bütün hesabatların hamısını biz bir vərəqə, bir formayla hamısını yığacaq və o yığdığımız formayla da hesabatımızı təhvil vermiş olacaq biz. Amma sadəcə olaraq, ilkin olaraq bizə lazım olan, bizə əsas lazım olan məqam ondan ibarət edir ki, biz anlayaq ki, hər hansı bir layihəni yazdığımız zaman layihədə necə düşünməliyik? Layihədə elə bir yazanda, onu sonra oxuyanda özünüzü qoyun onu oxuyan insanın yerinə. Yəni, sizin layihəvizi oxuyan insan ola bilər ki, heç pedagogikadan anlayışı olmasın. Təhsildən xəbər olmayan bir insan olsun. Yəni, layihə yazılışı cümləsi o qədər rahat və səlis cümlənin olmalıdır ki, onu 6 sinif şagirdən də bilsən ki, bunu oxu, o oxuyub onu anlamalı bir söhbət nədən gelir burada. Yəni, bax, layihəviz o qədər sadə dillə, el sözü ilə, xalq obrazı ilə yəni yazılmalıdır. Yoxsa o layihələr var, elə bir kurşu yazır elə bir ki, götürür ağzına gələn qəliz-qəliz cümlələrlə bizim o dərsli kitablarına var, tarixdə. Götürür gecə yuxuda yazdığı rəqəmləri yazır qəliz-qəliz cümlələrindən sonra baxıb deyir ki, yəni bu kitab çox qəlizdir. Məqsəd nədir? Məqsəd də odur ki, yəni insanlara qoy, böyük bir çətinlik yaransın ki, və desin ki, bunun müəllifi bizi neyiniyib? Çox qəliz yazır bu kitabı, çox çətin dərslikdir bu. Və onları görə müəllimin yaxasına medal asacaqlar, o kitabı yazanın. Ona görə çox sadə yazmağa düşünün, çalışın. Amma mən də bir çoxlarımızın layihəsinə baxıram, göndərmişsiniz, baxıram. Sevindirəm ki, çox sadə dildən yazırsınız. Yəni, yazı üslubunuz sadədir. Qəliz cümlələrlə yazmırsınız. Amma insanlar var ki, qəliz cümlələrlə yazır. Elə bir ki, şeydir, eskimoslara şeydir, dərs keçəcək. Prost, qəliz cümlələ axtar ki, eskimoslar bunu ciddi bir insan kimi qəbul eləsinlər. Bu çox ciddi bir insandır. Ona da bunlara diqqətmək lazımdır. Bax, o klipdə də görsəndiyi kimi görmək, sonda da gəlir çıxır nəyə? Sevmək. Əvvəl görürsən, ortada etaplar gedir və sonra sevmək. Yəni, sən öz işini sevməlisən bu layihəvi, sən o layihəni oraya sevməlisən ki, bütün sevgi və bütün istəyi o layihəyə verməlisən ki, o layihəyə verdiyin sevgi və istək, sonra onu oxuyan insan onu oxuyanda sənin layihəvə mədəni formada aşiq olsun. Bir könüldən min könülə. Və bir dənə beş yazsın ki, əla, super. Bu layihə keçdi. Va bu qədər. Nə suallarınız varsa, buyurun, indi mən sizə eşidirəm. Siz mənə eşidiniz, çox sağ olun. İndi mən sizə eşidirəm. Buyurun, hörmətli müəllimlər. Suallarınız yoxdur. Hamıya hər şey aydın oldu. Heç kim çətinliyi yoxdur. Əslində çətinlik çoxdur. Danışanda rahat olur. Amma yazıya çevirəndə çətinlik yaranır. Hamısı çətin olur. Bax, məlumə, o danışdığınız şey var, məlumə, o danışdığınız söz var. Danışdığınız sözləri telefona yazın əvvəlcə səsinizi. Sonra səsinizi kağıza köçürün. Bu gün yapabilir miyim bir günə? Bu gün neler yapar? Suallar var məlumlə? Ramin müəllim, sabah da olacaq təlim. Bəli, bəli, bəli. İndi siz dediyin silsələri deliyək, göndərək yenə sizə. Eyni qaydara göndərəcəm. Eyni qaydara göndərəm bütün işlərimizi, zəhmət olmasın. İndi bunların bizim səhifə yazacaq, zülüm bu səhifə yazmaqdır. Səhifə deyəndə, deyilim əmə, forma var da, formada yazıb ki, yarım səhifə, bir səhifə, formanı verib durur sizin üçün orada. O, təhsil hazır, və orada qrant səhifəsində, dünən müəlliməmiz də 60-dır, yəni nümunə kim, basaq qrupdakı, istifadə edə bilərsən, oraya yazıb maksimum təki bir səhifə. Yəni, maksimum bir səhifə o demək deyək ki, tutaq ki, sən bir səhifə yaz. Ola bilər ki, yarım səhifə yaza bilərsən, yarım səhifədən biraz az yaza bilərsən.
Amma elə bir yer var ki, o yerdə yazır maksimum 2 səhifə, sən elə maksimum 2 səhifəndə yazırsan. Çünki cümlən baxsan ki, o sığışmayacaq ona. Amir müəllim, çox üzr istəyirəm. Buyurun. Mən bugün qoşulmuşam Lətafət müəlliməyəm. Buyurun. Mən birinci, ikinci, üçüncü gündə olan təlimləri istəyirəm ki, onlara baxım. Mən heç bir qrupda var. Qrupda var Lətafət müəllimə. Mən də qrupa baxsam, mən sizi qrupa əlavə eləmişəm. Etmişsiniz, amma artıq etdiyiniz vaxtdan görürəm. Digər heç nə görmürəm. Ona görə çox üzr istəyirəm. Tabii, mən sizə bir də ataram həmin o qrup videoları sizin özünüzü ataram. Siz oradan baxarsınız. Narahat olmayın. Çox sağ olun, təşəkkür edirəm. Buyurun, buyurun Lətafət müəllimə. Başqa suallar verin mənimlə suallarınızı. Ramin müəllim. Bəli. Bizim təşkil edəcəyimiz təlimdə iştirak edəcək təlimçilərdən biz CV-lərini almalıyıq da, eləmi? Elədir ki, var. Alıb ora əlavə eləməliyik. Alıb, ora çünki ora yer var, ora CV əlavə eləmək yeri var ki, ora siz bütün CV-ni əlavə eləməlisiniz sonra. O CV mütləqdir. Öz CV-biz də əlavə edir sonra layihə rəhbərinin və təlimçimizin də, əgər ekspertimiz varsa ekspertimizin də. Çünki ora baxan insanlar ki var, yəni o insanlar hər zaman, yəni o insanlar görmək istəyəcəklər ki, yəni görüm kimdir bu adamın layihəsinin eksperti. Çünki baxan ki, sən layihədə yazmışsan, ki, aha buyurun. Bir de orada böyle bir bölme var, mənə gəlir. Bizim özümüzün iştirak elədiyimiz təlimlər, yox, layihələr. Deyir ki, hər hansı bir layihədə iştirak eləməmişəmsin, mən oranı... Obsansdır. O, sizin iştirak etdiyim təlim demir, o bölmə o deyil. Orada olan bölmə, yəni bu qrant müsabiqət çərçivəsində nə zaman sənə belə bir layihən olub, ondan geri söhbət orada. Yəni, əvvəlki layihələri soruşam. Bax, forma mənim qabağımdadır da. Mən də o bölməni çıxartmışam. O, orada göstərir ki, yəni, sənin iştirak etdiyin bu qrant müsabiqəsindən gəlir söhbət burada. O forma var, bir dənə forma doldurasınız sonra siz belə iki kimi, cədvəl kimi. Yəni, udmusan, udmamısan, özün haqqının məlumat var, telefon nömrəni yazsın, adını, layihəvin adını. Forma var da, göndərirsən orada. Yəni sizin formalarınız bilirsiniz də, yəni ki formalar, mən hesab alır sizə büdcə ilə o formalar var, onu göstərəcəm sizə. Orada tək yəni ərizə forması deyil də, başqa formalar da var orada sizin dolduracağınız formalar. Yəni heç bir layihədə əvvəlki qrant layihələrdə iştirak eləməmişəmsə, mən qalibdən gəlməyəm. İştirakçı kimi yoxdur, mən əvvəlki qrantlarımda yox. Qalib ki, ona boş qoyursunuz ki, yox. Boş. Buyurun, müəllimlər. Sualınız yoxsa o zaman, müəllimlər, sağ olun. Mənim WhatsApp qrup açama ata bilərsiniz. Layihəmizin yazıb hissələrini davam etdirib, əlavələrimiz eləyib. Və inşallah əminəm ki, hər şey yaxşı bir şəkildə alınacaq sizdə. Mən buna əminəm. Çünki yazı üslubunuzu artıq görürəm və yazı üslubunuzu mən onu tülət demişkən sizə bilirəm. İnşallah. Yəni, inşallah. Dedim ki, amma unutmayaq da, dedim qaydada. Layihənin yazmağa başlamamışdan öncə gedin evə, qəşəyin, oturunuz yerdə. Əvvəlcə, hamısını qoyun kənara, gözünüzü yumun. Layihəvizi təsvir eləyin, canlandırın gözünüzün qabağında. Görün, o bir gördüyünüz şey xoşunuza gələr, gəlmir, bəlkə qorxasınız ondan bəlkə. Gördüyünüz şey, əgər xoşunuza gələn bir şeysə, xoşunuz gəlirsə, özünüzə görə bir təbəssümlə yarandığını görəcəksinizsə, onu demək ki, yaşamışsa artıq. Demək, siz əsl o layihənin istəyirsiniz. O layihə sizin üçündür. Və özün güzgüdə özünə durub deyirsən ki, irəli. Arzularının dalınca irəli. Və xəyal qurmayın, ancaq arzulayın.
Bura mənim sizə bir məsləhətim. Heç vaxt xəyal qurmayın. Arzulayın. Çünki xəyaldan xəyal doğur. Xəyaldan arzu doğmur. Məhdudiyyət dar çərçivələrdir. Xəyalı o insanlar eləyirlər ki, onlar nostaljistlərlə yaşayırlar. Köhnə elə bil ancaq bax o dedim o içəri şəhərdəki əlim bura divarlara gedir. O qoca bir insanın arzularıdır. Keçmişi ilə yaşayır. Qayıdır keçmişə cavanlıq xatirələrini yadına salır. Bu qocalıq əlaməti. Artıq o insan qocalıb, artıq arzulaya bilmir, artıq xəyalları ilə yaşayır. Onun tək sevgilisi xəyallarıdır. Sizin isə arzularınız olmalıdır. Arzudan arzu doğur, xəyaldan arzu doğmur. Mən orta bəhtdə müəllim işləyəndə mənim başımın üzərində o yazı vardı. Əgər insanda arzular əvəzinə xəyallar baş qaldırırsa, bu qocalıq əlamətidir. Ona görə də arzulayın və layihəvizi mükəmməl şəkildə yazın və türlərin bir sözümə deyir, bu sınavı qazanın, deyir. Və bu, başqa bir xoşbəhlikdir. Həqiqətən Allahə qalib olmaq başqa bir xoşbəhlikdir. Elə bilin ki, bir övlad sahibi, ilk dəfə ki, övladımız dünyaya gələndə necə ki, özünüzü bir valideyn kimi xoşbəxt hiss edirsiniz, və Allahə sahibi də olmaq elə bir övlad sahibi olmağa bərabər bir hissdir. Yaşamağa dəyər. Uğurlar arzu edirəm hər birimizə. Gecəniz xeyrə qalsın. Bir daha sizin su çəkənməmiz mübarək. İnşallah hər şey yaxşı olacaq. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.